Salam. Bu gün sizlə tənlik qurmaqla məsələ həlli üzrə testlərimizə nəzər baxacağıq. Baxaq birinci testdən. Deməli birinci testdə belə bir sual deyir ki, aha. Deyir ki, iki dənə çaydan növü satılır, böyük çaydan, kiçik çaydan. Bunlardan cəmi 64 ədəd satılıb. Bilmirik hərəsini ayrı-ayrı nə qədərdir, amma cəmi 64 dənədir. Böyük çaydanın satışından ümumi, hamısını satıb qotardan sonra 100 manat qazanc əldə eləmişik. Kiçik çaydandan isə 36 manat. İndi belə deyir. Deyir ki, kiçik çaydan böyük çaydandan 1 manat ucuzdur. Yəni böyük çaydan x-dsa, kiçik çaydan x-1-dir bir dənəsinin qiyməti. İndi diqqətlə qulağa salaq. Əgər mən böyük çaydanların hamısını satıb bitirdiksə 100 manat pul əldə etmişəmsə, bunun da biri x manatdandırsa, baxın taxta çörəyin biri 2 manatdandır. Mən çörəyi satıb qutaranda 100 manat qazanıram. Onda mən neçə çörək satmışam? 100-ü 2-yə bölərəm, 50 manat deyərəm də. Bax, bu da bu məsələ də bu tipdə həll olunacaq. Əgər siz x dənə çaydanı satıb 100 manat pul əldə edəmisinizsə, deməli onda çaydanın bir dənəsinin qiyməti 100 böl x-dır. Daha doğrusu çaydanın sayı 100 böl x-dır. Əgər siz kiçik çaydanları satıb 36 manat əldə etmişsizsə, onda 36 manatı böləy bir dənə çaydanın qiymətinə, yəni x - 1 manata, bu manatdır. Onda bu verəcək kiçik çaydanların sayı. Və ümumilikdə biz neçə çaydan əldə edəcəyik? 64 ədəd çaydan. İndi gəlin baxın bu tənliyi həll edək. Deməli kəsr rasional tənlikdir. Ortak məxrəci nədir taparam? x * (x - 1)dir. 100 vuracam buna. Baxın 100 vurulsun. x - 1 yazacam. üstəgəcə dəyər. Üstəgəc 36 vurulsun x = 64. Tənliyimizi sadələşdirək. Deməli 100 x surətdədir. -100 + 36x = 64-ü məxrəcə vururam məxrəcə vursam eləyəcək 64x2, 64x kvadratı - 64x 64x-a vururam, onda mötərizənin içərisinə. Gəlin bu tənliyi də sadələşdirək. 64x kvadratını saxladım. Baxın bu 100x-dır, bu 36x-dı etdi, neçə x? E, hansı ki, bu tərəfə keçəndə artıq mənfi olacaq, mənfi -200x eləyəcək. Üstünə gəl 100 = 0. Tənliyi biraz sadələşdirmə şalı gətirək. Baxın, bu tənliyin hər bir tərəfin 4-ə bölmək olar. Qalar 16x kvadratı - 50x + 25 = 0. Nə etməliyəm? Diskriminant tapmalıyam. Diskriminant neçə eləyir? 50-nin kvadratı 2500. Bunları da 25 * 16-ya vursam, onda 4-ə vursam əgər 1600 eləyəcək. Bu da diskriminanta çıxacaq 900. Deməli kök 30 olacaq. İndi x1-i hesablayaq. Bir köçə eləyəcək 50 üstə gəlinsin 30 bölünsün 2 vur 16. Yəni 80 bölü 32. 80-i 32-yə böləndə 16 ixtisar gedir. 2.5, 2.5 çıxır. Bir köçü də eləyəcək. 50-dən 30 çıxacam. 50-dən 30 çıxanda nəçi elədi? Deməli 20 bölü 32. Baxın, indi mən hansın cavab kimi götürə bilərəm? Sizin tapdığınız x nədir? çaydanın birinin qiyməti. Siz əgər 20də 32 götürsəniz, bu 20də 32 0-dan kiçik, 0. tam neçədə 1. tamdan kiçiyə dætdir. Siz ondan 1 manatı necə çıxacaqsınız? Deməli bu onun kökü deyil. Cavab x-ımız neçə olmalıdı? 2.1. Deməli böyük çaydanın qiyməti 2.5 manatdır. Onda kiçik çaydan neçə olar? 2.5 manatdan 1 manat əskik. Bu da eləyəcək hansı ki 1.5 cavabımız E variantı. Video biraz qısa olsun deyə bəzi sualları ixtisara salacam. Yəni iki də olan suallardan birini yazacam. Baxın, ikincisi də o şəkildə olacaq. İkincisinin tənliyini quracam. Siz artıq özünüz həll edə bilərsiniz rahat. Deyir, e, oğlan 2 növ dəftər satılır, 2 formada dəftər satılır. 55 ədəd dəftər alıb. O 1-ci növ dəftərlərə 80 25 manat pul verib, 2-ci növ dəftərlərə isə 45 manat pul verdi. Və sual belə qoyur ki, birinci növdə dəftərlər ikincidən 0.5 manat ucuzdur. Bu x - 0.5-dir. Bu isə x manatdır. Ucuz olduğu üçün ona ona elə yazırıq. 25 bütün dəftərə verdiyi puldur. 25 bölünsün x - 0.5 + 45 bölünsün x = 55. Bunu niyə böldüyümün səbəbinə gəlincə baxın. Bu yazdığımız x - 0.5 manatdır. Bir dənəsinin qiymətidir. Bu isə ümumi məbləğdir. Yəni ona ödənilən mən nə qədəf dəftər almışam bilinmir. Amma ona ödənilən ümumi puldur. Siz əgər ümumi pulu bir cilə alınan dəftərin qiymətinə bölsəniz, onda çıxar dəftərlərin sayı. Yəni ümumi ödənilən məbləği bir ədədinin qiymətinə bölsəniz, əgər hamısı eyni qiymətə satılıbsa, sayı çıxacaq. Baxın, bu tənliyi həll edə bilərsiniz. Artıq kökün alınacaq. Keçək biz 3-cü nömrəli məsələyə. Baxın görürsüz nə deyir üçdə. Deyir bir ədəd digərindən 5 dəfə böyükdür. Ədədin biri x-dır, biri də 5x-dır. Biri də 5x-dır. Gəlin başqa görək nə deyir. Əgər böyük ədəddən 40 çıxıb, böyük ədəddən 40-ı çıxaq, kiçik ədədin üzərinə isə 120 əlavə eləyib, balaca ədəddə təbii ki x-dır, 120-yə əlavə etsə bərabərləşərlər. Tənliyi həll eləyək. 5x - x = 120 + 40. 4x = 160 xımız da bərabər 40. Baxın, xımız nə qədər çıxdı? 40. Amma sizdən bunu soruşmur. Soruşur ki, bu ədədlərin cəmini tapın. Deməli, sənin balaca ədədin 40 imiş. Bu öyəldətdən 5 dəfə çoxdur. 40-ı 5-ə vuranda 200. İndi bunların cəmi nə qədər elədi? 200 üstə 40 e, 240 elədi. Hansı variantda var? 240. 3-cüdə A variantında var. Deməli, keçək baxaq 4 nömrəli sualımıza. Üzurəy 4 nömrəli sualda nəçi olacaq cavabımız? Hı -hı. Tərəzi məsələsidir. Deyir, baxın bir dənə tərəzi var. Tərəzinin qolları tərəzliqlıqdadır. Tərəzinin bir gözündə 4 paket yağ. Bu 4 paket yağın hamısının çəkisini mən eyni götürürəm. Tutaq ki, hamısı x-dır. Onda 4 paket yağ nəçi olacaq? 4x. Tərəzinin bir gözündə 4 paket yağ və topla 100 100 qramlıq çəkidi aşmar. O biri gözündə isə 1 kq. 1 kq 1000 qram deyilmi? Onu da yerinə yazıram 1000 qram. Çünki əgər burada 100 qram deyirsə, orada da qram olmalıdır. Tarazlıqda da o deməkdir ki, 4x + 100 = 1000 qram. Tənliyi həll eləyək. 4x = 900. 900-ü 4-ə bölün. O da hansı ki eləyəcək. Deməli 450/2 225 qram. İndi bu sizdən bu bilirsiniz tapdığınız nədir? O bir paket yağın qiymət ə, ə, qramı. Çəkisi nə qədərdir? O da onu soruşur elə. 4-də cavab C variantı. Keçək növbəti slayda. Baxaq 5-ə baxaq. Deməli deyir ki, tərəzinin yenə bir gözündə 6 paket yağ. Bu səfər 6x olacaq. Paket yağın birinə qoyuram x qram və 150 qramlıq çəkki daşı. Digər gözündə isə bu bərabərdir 1.2 kq. Kilogram. Kilogramı qrama çevirmək üçün 1000-ə vururam. 1000-ə vuranda eltdi nə qədər? 1200. Bərabərdir 1200-ə. Tənliyi həll eləyək. 6x + 150 = 1200-ə. 6x = 1200-dən 150 çıxsaq 1050 eləyəcək. x da bərabərdir. Deməli Burda da bunu bunu böləndə 175 qram eləyəcək. Bu da cavab C-də var. Keçək baxaq 6 nömrəli suala. Baxın, işçi məsələlərində qayda necədir? İşçi məsələlərində deyir ki, Vəfa ilə Cəlal toplayanda bunların işi 2 saatda işi qutarırlar. Tağı ilə Zərənciz işi birlikdə 3 saatda bitirirlər. Pərvin ilə Nigar İkisi birlikdə işləsə 4 saatdır. Amma Günnar təkbaşına işləyib, Günnar 6 saat əşə görüb bitirəm. Onda biz nə edirik? İşçi məsələlərində qayda belədir ki, deməli a da 1, topla b də 1 = x da 1 yaza bilərik. Nədir bu x? Tutaq ki, bir adam bir işi a saatda görür, digəri bir işi b saatda görür. İkisi eyni anda başlasa işə Bu işi birlikdə neçə saatda görərlər deyəndə baxın burdakı x-ı tapacaqsınız. Ona görə bunların 1 saatda işlədiyi işləri topluyuram. Baxın, Vəfa ilə Cəlal birlikdə neçə saatda görürlər ki? 1 saatda işin hansı hissəsini görərlər? 1/2. Bunlar bir saatda hansı hissəsini görər? 1/3. Bunlar bir saatda 1/4, amma günlər tək başına işin 1/6-nı görər bir saatda. Və bu bərabərdir neçə? x-a birə. Deyəcək siz x nədir? Bu deməli Yeddi dost. Bütün uşaq birlikdə işləsə bu iş neçə saatda qətərlər? Ortak məxrəci nədir? 12. Deməli 6, 12-ni 3-ə böldüm 4, 3, 2. Cəmi görək nə qədər eləyəcək. 10 + 5 = 15. 12də 15 = x-da 1. Çarpaz burun 15x = 1. İndi birbaşa yaza bilərəm x = 15/12. Amma mən istəyirəm bu şəkildə yazım ki şagirdlərimiz axırın necə gəldiyini başa düşsün məsələnin. Deməli burdan da çıxdı nə? 15dən 12. Bu 15dən 12 onlar işi neçə saata görər? Saatdır. Sizdən məsələdə dəqiqəni verib. Biz bu saatdır. Saati də dəqiqəyə çevirmək üçün vurun 60-a. 60-la 15-i aparım 4. Etdi 48 dəqiqə. İndi sizdən də 48 dəqiqə verib. 6-da cavabımız D variantı. 7 də onunla eyni tip məsələdir. Mən baxıram 8-ə. Deməli, bir ədədə özünün 40%-ni. Baxın, ədəd bilinmir nədir? X də ədədimiz. Onun özünün 40%-ni. X-in 40%-i nə deməkdir? X * 40/100, yəni 0.4x deməkdir. Üzərinə gəlirəm onun 40%-in, yəni 0.4x-in. Və üzərinə 42 əlavə edəndən sonra Cavab 210 eləyir. Gəlin görək bizim o fikrimizdə tutulan ədəd neçə imiş. X-ları saxlayıram bir tərəfdə. Bu etdi 1.4x 21-dən də deməli 210-dan daha doğrusu. Çıxıram 42-ni. Deməli 210-dan da 42 çıxdıq 168 x-da bərabərdir. İndi min, bunu 10-a vururam. Bu elə də 14, bu da eləcə 1680. 1680 14-ə bölək. Bir dəfə. Deməli 2 dəfə 120. 120 deməli alın əvvəlki ədəd imiş. 8-də E variantı. Siləy baxaq digər suala. 9 nömrəli sualda nə deyir? Deyir ədədə, ədədi bilmirik biz. Ədədin özü x-dır. Onun 30 faizini tekrar ediyorum. 30 faiz 0'da 3x demektir. 30'u vurup 100'e bölürüm. Üzerine 36 elave ettik. De. Cevap 305 eliyor. Neçe kız? 1 onda 3 kız. 305'ten de 36'ını çıkar. 15'ten 6 etti. 9 Deməli. 6. 169. Ve her tarafın 10'a vururum. Bunu 10'a vururum. 1690. Bunu da 10'a vursak 13. 130. Deməli axtardığımız ədədi 130, 9-da D variantı. 10 nömrəli məsələyə baxaq. Deməli yaş məsələlərini də bərabərləşdirib həll edəcəksiz necə? Əvvəlcə məsələyə plan quraq. Ana və qızının yaşını hesablayırıq. Ana qızından 24 yaş böyükdür. Qız x-dır, ananın yaşı x + 24-dür. 8 il ötdü. 8 il ötürsə, anada 8 yaş artacaq. Onda 24-ün üstə 8 gəl 32. Qız da 3-8 yaşartır. İndi baxın, 8 ildən sonra o qızımdan 3 dəfə böyük olacaq. Kim böyük olacaq? 8 ildən sonra ana böyük olacaq da, düzdürmü? Deməli, ananın yaşı ilə qızın yaşını bərabər eləmək üçün, əgər bu böyükdüsə ananın yaşı qızdan, onda qızın yaşını vurmaq lazımdır. Neçə dəfə böyükdür? 3-ə. Kiçik hansıdırsa, kiçik hansının yaşıdsa, onu vururam ki, bərabər olsunlar. Deməli tənliyi həll eləyək. 3x-ları keçirdən bir tərəfə. Mənfi çıxır. Bərabərdir 24-dən 32-i çıxaq -8, x-imiz 4. Deməli 4 ildən sonra baş tutacaq bu, yəni ə, ana x-ın 4. Deməli qızın onda 4 yaşı var imiş. Ananın da 24-ün üstə 4-ü 28 yaşı var imiş. Bizdən də ananın yaşını soruşur, o da A da var. Mhm. 10-cu testdə A oldu. Siləy baxaq növbəti testə. Deməli, 11 nömrəli sualda nə edə bilərəm? Deyər bu səfər ata oğlundan 27 yaş böyükdür. x x + 27. -di. 4 ildən sonra, 4 ildən sonra 27-nin üstə 4 güllə mata x+31 olur, oğul isə x+4 olur. 4 dəfə böyük olacaq. Baxın, ata böyük olacaq da. Böyük yaşı saxlayıram, balacanı vururam həmin o 4 dəfəyə. 4-ə vursam bunların yaşı bərabər olarlar. 4x+16. X-ları keçirdəyəm bir tərəfə. -3x = 16-31- Deməli, bu da eləyəcəyəm mənfi 15. x'imiz 5. Deməli, oğlum 5 yaş var, atanın da 27-nin üstə 5-ci 32 yaşı var. Cavab 11-də C variantdır. Baxaq 12 nömrəli suala. Deməli, kitabxana üçün ingilis, fransız və alman dillərində kitablar alınır. Kitabın bunlardan bilmirik ki, üçündən nə qədər alındı. Tutaq ki, bax bu üç kitabın yığımı x dənədir. X saydır. Bu kitabların 36%-i, baxın, x-in 36%-i deyəndə müəllim x-i 36-ya vurub 100-ə bölür. Yəni cavaba yazır 0.36x. Bu belə. İndi gətirin yazaq bunu burdan. Bu kitabların 36%-i ingilis dilindədir. 0.36x ingilis dilindədir. Fransızca kitablar ingilisçənin 75%-dir. Baxın, ingilis nədir? 0.36. Gəlin bunu 0.36x-in 75%-ni tapaq elə. 100-ə 75 gedir 3, 4. 0.36-nı 4-ə bölsək 0.09. 0.09-u da 3-ə vurun 0.27x. Deməni fransızca kitablar 0,27x-dır. Bu nə oldu? Fransızca kitabların sayı. İndi bizdən deyir, alman dilində isə 185 kitab var. A, alman dilindəki 135-85 kitabı tam verib. Baxın, bunlar məhculdur, amma alman dili məlumdur. İndi siz nəyi hesablayın buradan? Bu toplamı bu kitabların külləsi neçədə nədir? x dənədir. Əgər siz x-dan Çıksa sıfır tam yüzde otuz altını. Ondan da çıksa sıfır tam yüzde yirmi yedi yıksı. Yerde kalacak yüz beş tane kitap. Alman dili kitabı. Çünkü bu üçünün toplusu yıksı eğer. Siz bütün kitabların sayı olan bu yıksıdan İngiliz'den Fransız'ı çıksa yerde Alman dilinin kitap sayı kalır. Gelin çıxaq. Demeli bir tamdan çıktım. Sıfır tam yüzde otuz altını. Etti sıfır tam yüzde altmış Bundan da 0.27-ni çıxım. Deməli 7 0.37. Aha, yazdım cavabım. 0.37x = 185-ə. Hər tərəfi 100-ə vurun. Burası eləyəcək 18500 surətdə, məxrəcdə də eləyəcək 37. 37-yə böləndə 5 dəfə 500. Deməli bu kitabxanada neçə kitab var imiş? 500 kitab var imiş. Bu da bu şəkildə. Bu da oldu bizim. Deməli 12 nömrəli məsələmiz. Baxaq 13 nömrəli məsələyə. Yenə deyir kitabxanaya riyaziyyat, fizika və kimya kitabları gətirilib. Tutaq ki, yenə bütün üç kitabın sayı toplam x'dı. Riyaziyyat kitabı bütün kitabların 46%, 0.46x'dır. Fizika riyaziyyatın 80%-dir. Gətirək riyaziyyatın 80%-ni tapaq. 80% əslində 5/4 deməkdir. Yəni onu 5/4-ə vururam. 4 bura 5. 46-nı 5-ə bölüm. 5-i 5-ə 1, 0, 0, 95-in 45, 10 içərisində 52, 92. 0 tam, deməli 1092. Onu da 4-ə vuraq. 248 248 943663 yadda. 3000-də 363, 8 səhv eləmirəmsə. Bir də yoxlayaq. 36, aha, x. Deməli bu da oldu bizim fizika kitablarımızın sayı 1368. 000-də 368x. Kimya kitabları isə 43 kitab. 43 kitab ə, alınıbsa, cəmi neçə kitab var? Baxın, bütün kitab sayı nə qədərdi? x. İkiz. Siz x-dan 0.46-nı çıxsaq ondan da 0.368-i çıxsa, cavab nə qədə qalır? Yerdə qalır kimya kitabı. Yəni 43. Baxın, bu bütün kitabın sayıdır. Bu riyaziyyatdır, bu fizikadır. Bütün kitabların sayından riyaziyyatla fizikanı çıxsan, yerdə qalır kimya. Yəni 43 dənə kitab. Yaxşı, indi çıxaq 1 tammdan çıxım 0.46-nı. 4 5 0.154 0.154-dən də çıxaq 0.00368-i 2 Deməli 14-dən 6, daha doğrusu 13-dən 6. 7 4-dən də 3, 1 eləmi? 1 Aha Deməli burada da 42 böləcəyik 0.17172-yə. 42 də buna böləndən. Elə bilin ki 4300-ü daxilə olsun 43000-i bölürsüz 172. Bu da harda desə 250 düşəcək. Hansı variantda var? C variantında. Baxaq 14 nömrəli suala. 14 nömrəli sualda deyir ki, 162 ədəd kürəni qutuya belə yerləşdirmək lazımdır ki, onlardan birindəki kürələrin sayı digərindəki kürələrin sayından e, deməli, iki qutuya kürə yerləşdiririk, baxın. Toplam 162 dənə kürə yerləşdirməliyəm. Birindəki say tacərin iki dəfə çox olsun. Deyir onlardan birində kürələrin say tacərin iki dəfə çox olsun. Toplamı nə qədər olmalıdı? 162. 2x + x = 162-yə. 3x = 162. X-imiz də bərabər 162-yə böləndə 5 dəfəsi 54. Deməli birinci qutu qütü, 54 dənə atmaq lazımdır. Burada 108 dənə. 54 108 14-də A variantı. Keçək növbəti suala baxaq. Deməli 15 nömrəli sual. 15 nömrəli sualda deyir 73 ədədini hansı ədədə bölmək lazımdır ki, qismət böləndən 3 vahid böy. Bax, qismət burada yazılacaq. Böləndən 3 vahid böyük olsun. Bundan x + 3. Qalıq isə böləndən 4 vahid kiçik olsun. Qalıq da bu x-dan 4 vahid balaca olsun. x - 4. Bu məsələni həll edə bilmək üçün uşaq qalıqlı bölmə düsturunu bilməlidir ki, şagirdlərimiz qalıqlı bölmə düsturu necədir. Qalıqlı bölmədə bu a-nı tapmaq üçün, bölüləni tapmaq üçün b-ni c-yə vurub üstünə qalığı gətiririk. Yəni x x+3-ə vurub üstünə bunu gələcəm. Baxın bu qalıqlı bölmə düsturunu unutmayın. Bununla həll eləyə bilərik rahatlıqla. Deməli, bunu nəzərə alaq. X-i deməli x+3-ə vursam, baxın yazıram, x vurulsun x topla 3. Üzərinə də qalığı gəlsəm, cavab 74 eləmə, 73 eləməlidir. Gəlin hesablayaq, x-in kvadratı topla 3x, topla x - 4 = 73. x-in kvadratı + 4x. 73-ü tərəfə atanda olur -77. İndi baxın, bunu diskriminantını gəlin hesablayaq. 16 topla 77-ni 4-ə vursaq 7*4=28, 2 atda 308. 324. Bundan da kök 18 çıxacaq. x12= -4+ -18/2*1. Təbii ki, biz bundan büsbək kökü götürəcəyik, çünki orada deyilir natural ədəd. 18-dən 4 çıxacam, böləcəm 2-yə. 14/2=7. Deməli bizim axtardığımız bölən 7 idi. O da cavab C-də var. Baxın, artıq 16-ı məsələdir, 17-yə baxaq. 17-ci məsələdə deyir, ata oğlundan 34 yaş böyükdür. Baxın, ata və oğlu. Ata oğlundan 34 yaş böyükdür. Oğul x-dır, atanın yaşı x+34-dür. Oğlun yaşı, baxın, bunu sözlə yazıram. Oğlun yaşı bərabərdir atanın yaşının 10 21-də 4-dürə hissəsini tapmaq üçün Deməli burdan bu düsturdan belə çıxır ki. Mən yazmalıyam ki x bərabərdir atanın yaşını vurmalıyam 4.21-ə. -tə Tənliyi həll eləyə gəlin. 21x-ə vururam 21x. Bərabərdir 4ü də x-ə vuraq 4x topla 16. X-ları keçirdək bir tərəfə. 21x. Deməli elə deyirdi, aha. Biz də deyək ki burda 34 yaş deyirəm, mən 4 yaş yazmışam. Onu bir dəyişəliyim. Ondan sonra məsələn davam eləyək. Bu x + 34-dür. Bu, aha 4-dür. X-dir silinib bu. Deməli atanın oğlunun yaşı bərabər oldu atanın yaşının 21-də 4-ünə. İndi davam eləyək məsələmizi rahat. X-ımızı bərabər eləyirik. Atanın yaşının atanın yaşının 21'de 4 ile. Hissi olduğu için vurma aparılır. Yaxşı, indi gəlin vuraq. 21 x'a vuraq. 21 x. 4'ü də bu mötərəzənin içine vuraq açıq. 4 x topla 34'ü 4'e vursaq. 16 136 x'ları keçirdik bir tarafı. 21 x çıx. 4 x beraber 136. 21'dan 4 çıxanda neçiyelir? 17 x beraber de 136. 136-nı da 17-yə bölsək neçə dəfə düşəcəyə görək? 8 dəfə. İndi bu bizdən nə soruşur? Oğlun neçə yaş var? Oğlun yaşını nə yazmışdım mən? X, deməli oğlun 8 yaşı var. Cavab A variantı. Baxaq 18 nömrəli suala. Deməli deyir ki, yenə də ata oğlundan 25 yaş böyükdür bu səfər. X + 25 atanındır. Oğlun isə yaşı x-dır. Oğlun yaşı bərabərdir atanın yaşının 8/3-ünə. Bu da indi tənliyə salaq həll edək. Oğlun yaşı nədir? x. x bərabərdir atanın yaşının 8/3-ü. Atanın yaşının 8/3-ü, yəni vururuq 3-ə, böləy 8-ə. Çarpaz vuraq 8-i vurum x-a. Birbaşa 8x-a vurum, etdi 8x. Bir dəqiqə. 8 yıkız beraber de 3'ü de mötelezenin içine bırak 3 yıkız topla 75 8 yıkız çık 3 yıkız beraber de 75 5 yıkız beraber 75 ve 75'i 5'e bölende yıkzımız 15 demeli oğlun 15 yaşı var ata da ondan 25 yaş büyüktü 15'in üzerine 25 gel atanın da demeli 40 yaşı var Atanın 40 oğlu 15 yaşı var. Deməli atanın yaşı B variantında var. Keçər növbəti məsələyə. Bu 18 19-cu məsələyə baxaq. Üç ardıcıl natural ədədin ilk ikisinin kvadratları cəmi. Baxın, natural ədədin ardıcılını istəyəndə belə işarə eləyin n, n+1, n+2. Bu sıranı sonsuza qədər davam elətdirə bilərəm. Amma sizdən neçəsini istəyir? 3 ardıcıl 3 dənəsini seçim eləyək bunlardan 1-ci, 2-ci, 3-cü. Dir ilk üç ardıcıl natural ədəddən ilk ikisinin kvadratları cəmi. Kvadratları cəmi nə deməkdir? Bilirsiniz, birincinin kvadratı + ikincinin kvadratı. Üçüncünün kvadratına bərabərdir. n+2-nin kvadratına bərabərdir. İndi heç nə eləməyəcəm, sadəcə bunları müxtəsər vurma düsturuna görə açacağam. n-in kvadratı + bunu da açaq. n-in kvadratı + 2n +1 = n-in kvadratı + 4-ün + 4. Baxın, burda burda hansı ki n kvadratların biri gedəcək. Çünki islah aparırq, onun tərəfə keçəndə mənfi olacaq. Sadələşdirək n-in kvadratı. Baxın, bu 4-ü keçirsən bu tərəfə olur -2-nin. Çünki 2n burada var, 4-ündə çıxanda -2-ni. 1-dən də 4 çıxanda -3. Oldu belə bir tənlik. İndi gəlin burdan vuruqlara ayırıq tapaq. Kökləri hasili -3, cəmi isə -2 olan ədədlər axtarırıq. Bu -3 də +1-dir. Tənliyin bir kökü 3 çıxacaq, ikinci kökü isə -1. İndi bizdən nə tələb eləyir bu? Bu ədədlərdən böyün təbii ki -1 natural ədəd necə olsun? Onda bu ədədim n-i 3-dür. n-i 3 tapmaq hələ tənliyin cavabını tapmaq sayılmır. Ədədlər necə işarə eləmişdiz? n, n+1, n+2. n3-dür. Onda 3-ün kökü gəlir 4. 3-ün 2-ci kökü gəlir o biri də 5. Sizdən bu ədədlərin böyücünü istəyir. Deməli 19-cu testdə cavab B variantı. 20 nömrəli məsələyə. Deməli 20 nömrəli məsələdə isə deyir üç ardıcıl cüt natural ədəd. Üç ardıcıl cüt natural ədədi biz belə də işarə eləyə bilərik. Deməli 2n 2n+2 2n+4 Və ya xodur n n+2 ilə də yaza bilər, heç bir fərq etməz. Deməli, üç ardıcıl cüt natural ədəddən deyir üç ikisinin kvadratları cəmi. Baxın, 2n-in kvadratı ilə 2n+2-nin kvadratının cəmi bərabərdir üçüncüünün kvadratına. Bu şəkildə. Deməli, bu eləyəcək 4-ün kvadratı Bunu müxtəsər vurma düsturuna görə atsəm 4n-in kvadratı plus 4 o da 2-yə vursaq 8-in topla 4 bərabərdir 4n-in kvadratı plus 16-in plus 16. Tənliyi gəlin sadələşdirək. Baxın, 4n-lər kvadratlar burada bir-bir gedəcək istilaha. Qalacaq nə? 4n kvadratı 8n-n 16n -8-in 4-dən 16-çıx mənfi 12 bərabər 0. 4-ə bölsək n kvadratı - 2 - 3 = 0 deyə bir tənlik alınacaq. Bizdən soruşur bu ədədlərin ən böyüyünü tapın. Yəni bizdən 2n + 4-ü soruşur. Müxtəsər vurma düsturu deməli deyir açdıq, sadələşdirdik, belə bir kvadrat tənlik aldıq. İndi biz bu verilən kvadrat tənliyin köklərini tapaq. Hasili -3, cəmi -2 olan ədədlər hansılardı? -3 və +1-dir. Deməli onda bunun bir kökü n-in bir kökü 3 çıxır, bir kökü -1 çıxır. Amma n heç bax -1 ola bilməz, çünki biz natural ədədlərlə axtarırıq. Deməli n-imiz 3-dür. Gətirə yerinə qoyaq. 2 * 3 üzərinə gəl 4. 2 * 3 = 6, 6-nın üzərinə 4 etdi 10. Cavabımız oldu A variantı. Bunu bir başqa yolla da həll edə bilərik. Mən 2n2 + 2 yazdım. Baxın, indi 21-i -in daha fərqli yolla həll edəcəm. Deməli Deyir, burada 3 ardıcıl cüt natural ədəd var. Cüt natural ədədlər 2-2 artırdı, artdığı üçün 1-nə yazıram m n. 1-nə yazıram n+2, 1-nə yazıram n+4. Onların deyir, cüt natural ədədin hasili onların cəminə nisbəti 4-ə bərabərdir. Baxın, bunların deyir, hasilinin, hasil nədir, vurması. Onların cəminə nisbəti. Cəmləyək bunları nisbətidir 4-dür. Gəlin sadələşdirək bunu bir az. Yuxarını saxlayıram n, n+2, n+4. Neçəni eləyəcək 3n + 6 = 4-dür. Baxın bu 3n+6-dan 3-ü çıxartsaq mötərizə xaricinə n+2 qalar. Bu n+2 bu n+2 ilə ixtisar gedər. Yerdə qalar nə? n vurulsun n+4 n xrəcdə b3 bərabər 4-dür. İndi gəlin bunu kvadrat tənlikə ala salaq. E n-in kvadratı + 4-ün 3*4-ündə 12 eləyir, -12 bərabər 0. Bəs kökləri hansı köklər eləyəcəyik, gəlin görək. Köklərinin hasili -12, cəmi isə müsbət 4 olacaq. Ədədləri axtarırıq. Bu 6 ilə 2-dir. Amma cəmi müsbətdirsə, müsbət 6 ilə mənfi 2-ni hansıçı? Bu cəmi müsbət 4 eləsin. Onda kökünün biri çıxacaq n çıxacaq -6, biri isə çıxacaq 2. Biz mənfinə götürə bilmərik çünki natural ədəddir. Nimiz neçədir? 2. Bu ədədlərin cəmini tapın deyir. Gəlin ədədləri tapaq. Biri n idi. N-i tapdız biri 2. Biri n+2 idi, olacaq 4. Biri n+4 idi, 2-nin üstə 4 gələk, elə də 6. Cəmləri nə qədər eləyər? 12. 21. testi de B variantı. Baxaq, e, demeli yine de bu 22 ile yeni sualdır. 23. 23. sualda deyir ki, 2 bir qada bir evi 6 günə dikir. Baxın, 2 dənə bir qada bir evi 6 günə dikir. Ama birinci bir qada, ikisi bir yerde 6 günə dikir. Birinci bir qada ikincisindən 5 gün test dikir. ə birinci bir qada test tikirsə bu x-dır bu x-minus 5 günə tikir bu yedi baxın bu gündür bu da gündür indi biz işçi məsələlərində adətən necə edirik ikisi bir arada 6 günə tikirdiyisə bunların bir gündə tikə biləcəkləri qismi hesablayırıq bir gündə bu x-minus 5-də 1 tikir bu isə x-da 1 tikir və bunların cəmi bərabərdir 6 da 1-i. Gənlindi, çünki ikisi bir yerdə 6 günə düşür. Gəlin bu məsələni həll edək. Ortak məxrəc x * (x - 5). Bunu buna bölsəm, qalacaq x - 5, burada isə qalacaq x = 6 da 1-i. Yuxarını sadələşdirsəm 2x - 5 / x² - 5x = 6 da 1. Tərsini vurub açıp əlləsəm, çarpaz vurum təbii ki, baxın. Bunu buna vururam. Altını da vururam buna. 12 yıkız minus 30. X kvadratı minus 17 kız. 30 atak bu tarafa. Müsbət 30 beraber 0. Diskriminant beraber de. Diskriminantla 289 çıkarsın, 120. Bu da eləyəcək için 169. Deməli artık ben buna kökü hesablaya rahat. Kökünün biri eləyəcək. 17-dir. 169-dan da kök 13 çıxır bölə 2-yə. Təbii ki, mənfi kökü olsa götürməyəcəm. 17-nin üstə 13 30 15 eləyir. Kökün o biri isə eləyir 17 - 13 / 2-yə. Deməli 17-dən 13 çıxıb 2-yə bölsək 2 də burada elədi. Gəlin görək cavaba hansı uyğundur. 2 kökü bu cavaba uyğun deyil. Səbəb nədir? 2-dən 5 çıxa bilməzsiz axı. Siz bura 2 iki qoyun. 2-dən 5 çıxanda -3 eləyir. Gün neçə mənfi olsun? Ona görə cavabımız neçədir? Xisimiz 15. Deməli, ikinci bir qada özü təkliqdə bu evi 15 günə tikir. Birinci bir qada isə 15-dən 5 çıxıram 10 günə tikər. Görək bizə bu hansı cavabı istəyir burada? Deməli, iki, birinci bir qada deyir neçə günə tikər? Yəni 10 günə. Cavabımız B bəndidir. Bunu silək baxaq digər suala. Deməli, digər sualımız da görə nədir? Deyir ki, kəsrin sürəti məxrəcindən 16 vahid böyükdür. Baxın, 25-ə həll edirəm. Artıq 24-də onluqla eyni tipli bir sualdır. Deyir kəsrin sürəti məxrəc məxrəc sürətindən 16 vahid böyükdür. Yəni məxrəc böyükdürsə, məxrəc x+16-dır, surət x-dır. İxtisar etdikdən sonra deyir 5/4 alındı. Bilməliyik ki biz ixtisar etmək elə kəsrinə bərabər kəsir yazmaq deməkdir. Ona görə bu 5/4-ün qiymətini buna bərabər eləyirik. Sadəcə çarpaz vuraq. Deməli 4x + 64. Baxın 4-ü buna vurdum. 4 = x-a vuracam. X-lar keçirdim bir tərəfə, 64 = 5x - 4x. Bu da 7x = 64. Deməli bu sürət 64-ü imiş. Məxrəc 64 də onunla 16 vahid çoxdur. 64-ün də üstü 16 gələnd 80 edir. Deməli cavabımız oldu 80 və 64. Bu yalnız testdə idi. 25-ci testdə B variantında. Baxaq 26 nömrəli suala. Deyir müəyyən bir işi iki fəhlədən biri təkliyidə, iki dənə fəhlə işləyir, müəyyən bir işi təkliydə o birindən 3 dəfə tez yerinə yetirir. Ə biri təkliydə, yəni bu x-dirsə, bu 3x-dır. Bu, bu ondan 3 dəfə tez yerinə yetirir. Sonra deyir ki, birlikdə işləsələr həmin işi 3 günə yerin yetirirlər. Əgər işçilərin birlikdə işləmə zamanını veribsə, onun tənliyini quranda siz onların 1 günə işlədiklərini topluyub bərabər eləyəcəksiniz x-də birə. Yəni ikisinin nə iləndə işlədiyini. Yazırıq belə. X günə işləyir də, düzdür? Bax bu x gündür, bu 3x gündür. 1 günə işin hansı hissəsini görər x-də 1-in. Bəs bu 3x bir günə hansı hissəsini görər 3x-də 1-in? Və cavablarımız nəyə bərabərdir? Kişisi inanda neçə üç 3 gün. 3 günə qutarıblar 3 1. Tənliyə ortaq məxrəc tapın. Ortaq məxrəc yoxdur. Çıxsın. Bura böləndə 3 qalır. Bura böləndə 1. Etdi deməli 3 plus 1. Bərabər 3 1. Onu da yerinə 4 bölü 3 x bərabər 3 1. Çarpaz vurun. 3 x-mız bərabər neçə? Deməli 12-yə. X'ımız da beraberdi. 4'e. onda deməli 1-ci 4 günə qutararmış. O biri də bundan 12 gün çox, 3 gün, 3 dəfə çox 12 günü. Bu da necə nə, nə, nə istəyir? 26-da bizdən elə 4-lə 12-ni istəyir. 4 16 gün oldu. Gəlin baxaq digər məsələmizə. 27 nömrəli məsələdə görəy nə deyir? 27 nömrəli məsələdə isə deyir biri digərinin 2 dəfə tez yerinə yetirir. Dəfə dediyi üçün yenə birinə x, birinə 2x qoyuram birlikdə neçə günə görürlər 10 günə. Nə yazacam? x da 1, bir, bir günə işlədi. Bunun da bir günə işlədi, 2x da 1 = 0.1. Ortak məxrəci 2x-dır. Bura böldük 2, bura böldük 1. 2 ilə 1-i topla 3. Deməli çarpaz vururam 2x = 30-a, x-imiz də bərabər 15-ə. Deməli bunlardan biri 15 günə görər. 15-i də 2-yə vuraraq 30 günə görər. 27-də də oldu E variantı. Keçək 28 nömrəli sualımıza baxaq. Deməni 28 nömrəli sualda deyir ki, aralarındakı məsafə 73.2 olan iki məntəqə. Baxın, bu bir məntəqə, bu da bir məntəqə. Aralarındakı məsafə. Məsafə nədir? S-dir. E, 73.2 kilometr. Ər sürət düsturunu bilmirəm. Nə üçün yazıram? Bura S = V * T. Yolu tapmaq üçün sürəti zamana vurmaq lazımdır. Qarşı-qarşıya bir kater, bir də sal yola düşdü. Bir kater, bir də sal yola düşüb. Baxın, bu katerimiz, bu da sal. İndi bunların bir fərqi var, onu da deyəcəm. Katerin durğun sudakı sürəti 18.3-dür. Durğun suda sürəti o deməkdir ki, katerin öz sürəti. Yəni V kater 18.3-dür. Amma biz çayın sürətini bilmirik nə qədərdir. Çayın sürətinə də bir x qoyuram. Bəs nə edirsiniz? Burada çayın sürətini niyə lazımdır bizə? Yaddan çıxartmayın ki, sal dediyimiz yalnız çayın sürəti ilə hərəkət eləyir. Taxta parçasından ibarətdir. Yəni katerdə isə həm katerin öz sürəti olur, həm də çayın sürəti plus üzərinə gəlir, əgər axınla gedirsə. İndi bu bizdən tələb eləyir ki, deyir eyni zamanda qarşıdakı İndi Əgər sal sal axın ilə gedirsə, axın onu aparacaq. Deməli, salın hərəkət istiqaməti bu tərəfdirsə, onda belə çıxır ki, sal axın ilə hərəkət eləməli də, salı axına qoymalıyıq ki, sal gedə bilsin. Deməli, bu axın ilə yoldur. Axın ilə. Amma katerin getdiyi yol axının əksinə yoldur. Və siz bilməlisiniz ki, əgər kater axın ilə hərəkət edirsə, katerlə çay toplanır əyr axına qarşı hərəkət eləyirsə, axına qarşı hərəkət eləyirsə, qaternal çıxın, çay çıxılır sürətləri. İndi gəlin məsələmizi həll edəyək. Baxın. Deməli, salın sürəti demək elə çayın sürəti deməkdir. Bunlar ikisi bir yerdə 73.2 kilometr yol gediblər. İndi bu çayın sürətinə qədərdi x. Tutaq ki, bunlar bu işi bir t anında görüblər, ikisi də biz T anında gediblər. T-dən az zaman yol gediblər. Bu neçə saatsa indi biz tapacağıq onuları. Deməli T saatda əgər baxın, salın sürəti demək çayın sürəti deməkdir. Çünki sal çayın sürəti ilə hərəkət eləyir. O zaman V-ni T-yə vuraraq X-i daha doğrusu T-yə vuraram. Bu onlar salın getdiyi yol. Salın getdiyi yol. Amma 18.3-ü vursam, 18.3-ü vursam mən Deməli T-yə bu olacaq kate daha doğrusu axına qarşı gedibsə gəlin çıxaq da o zaman necə deyək bunu bura yerləşdirək. Deməli bir də təkrər deyirəm, sal axın ilə hərəkət eləməlidir ki, gedə bilsin. Deməli salın getdiyi yol x vur T-dir. Bu salının getdiyi yoldur. Katerin getdiyi yol isə kater axının əksinə gedib. Onda sürətləri çıxacam 18.3-dən x-i çıxacam və vuracam t-yə. Bunların getdiyi yolun toplamı 73.2-dir. İkisi gəliblər burada görüşənə qədər 7.2 73.2 yol gəliblər. Gəlin vuraq açaq bu dəyərləri. 18.3t - x*t + x*t = 73.2-yə. xt-lərimiz islah getdi, gördüyünüz kimi. 18.3t = 73.2. 73.2 Timiz isə bərabərdir 4 eləyirəm. Səhv eləmirəmisən. Deməli cavab hansı variant oldu? 28-də D variantı. Baxaq 29 nömrəli testə baş şığına. A 29 da eyni testi, artıq 29-u özünüz sərbəst yaza bilərsiniz. Keçək baxaq o zaman 30-a. 30-cu məsələdə bizə nə deyir? Baxaq. Mhm. Baxın 30-cu məsələdə yenə axına qarşı, axın ilə sürətindən bəhs edir. Deyir teplahod. Axına qarşı getdiyi məsafəni. Baxın bir teplahod. Axının istiqaməti budur. Axına qarşı getdiyi məsafəni axın istiqamətində 4 saatda gedir. Axın ilə gedəndə 4 saatda gedir. Amma axına qarşı hərəkət edəndə zamanı 5 saatda gedir. Və biz artıq bildik ki, axın ilə hərəkət eləyirsə teplahodla çayın sürəti toplanılacaq. Duruğun suda teplaxodun sürəti V teplaxod 45-dir. Amma biz çayı bilmirik axı. Çayın sürəti də olsun V çay. Elə çayın sürətini soruşur x-dır. Dir çayın sürətinin hər yerdə eyni olduğunu bilərək bizdən soruşur ki çayın axma sürətini tap. Təbii ki getdiyi məsafəni bir də qaydırsa bu yolu eynidir. Deməli bunun nə sı eynidir? Eyni yolu gedir. İndi gəlin hesablayaq. Əgər axın ilə bu gedirsə sürətləri topluyursunuz. 45-nə x-ı toplayın. Axın ilə getdiyi zaman nə qədərdi? 4-dördə vurursan. Yox, axına qarşı gedibsə 45-dən x-ı çıxacaqsın. Və sonra nə vuracaqsın 5-ə. Və bu eyni yolu gedib, baxın, bu yolu gedib, bu yolu qaydıb. Deməli bunun getdiyi yol eynidir də. Bəs mən bunları niyə vurdum? Çünki S = V * t düsturunu bilməlisiniz. Sürəti zamana vuranda yol eləyir. Gəlin həll edəyək bunu. Deməli 180 + 4x = bunu buna vursaq 225 - 5x 9x = 225-180-sa 45 eləyir. x da bərabər 5. Bizdən də bu nəyi soruşurdu? Çayı. Çay da x olduğuna görə B çay A variantı. Baxaq 31 nömrəli suala. Deməli 31 nömrəli sualda da eyni qayda ilə həll edəcəm. Deyər motorlu qayıq 4 saat ərzində axına qarşı. Baxın, axına qarşı. Axına qarşı getdiyi yolu T4-dür. Axın ilə gedirsə zamanı 3, axın istiqamətində 3 saat gedir durgun sudakı motorlu qayığın sürəti V qayığın sürəti 21-dir. Çayın axma sürətini tapın deyir. Baxın, 21-lə x-ı bir dəfə toplayıram, bir dəfə çıxıram axına qarşı gedəndə. Axına qarşı getdiyiniz zaman nə qədərdi? 4. Onu 10-a vuracaqsınız 4-ə. Axına ilə getdiyiniz zaman nə qədərdi? 3. Bunu da 3-ə vuracaqsınız. Eyni yolu gedib axır. Eyni yolu getdiyi üçün bunlar bir-birinə bərabər olmalıdır. Yenidən vuraq. və x t ar keçirdim bir tərəfə. 7x eləyir. 84-dən də 63 çıxsam 21. x-imiz 3. Bizdən nə nə soruşur? Çaynaqın sürəti 3dür. 31-də cavab D bəndində. Gəlin baxaq 32 nömrəli suala. Deməli 32 nömrəli sualda bizə nə deyir? İki müəllim şagirdlərə kitab paylanı bəxş etmək istəyir. Aha. 32 içində Bir-iki dənə müəllim kitab bəxş etmək istəyir və birinciyin 24 kitab, ikincinin bir kitabı çatır. Onlar birlikdə bəxş etmək istədikləri üçün kitabları çatır. Sinifdə neçə şagird var? Baxın. Sinifdə olan şagirdi tam hissə modelindən yazıram, bu olsun. Deməli birinci müəllim, ikinci müəllim yazaq. Birinci müəllimin bir kitabı çatır. Yəni bu ümumi şagirdin sayından bir dənə əskidir kitab sayı. İkinci müəllimin isə 24 kitabı çatmır. Bunu kitab vermək üçün. Deməli bu 24 kitab olsaydı artıq çatardı. Bu şagirdlərə və digər bunları toplayanda da bir də bu bir bu qədər etmir. Yəni toplasaq bunların nə çıxır? 2 kvadrat - 25. Neden küçük olmalıdır? Siz buna bir kısa deyip həll Bir dana kvadratdan. Buradan da içiden dana birini, birini çıxsam, bir dana demeli bu 25'ten azdır. Yəni bu, bu neyini işare eləmişdi? Bak bu neydi? Şagird sayıydı da. Yəni belə çıxır ki, şagird sayı bu sinifdə 25 dana azdır. İndi gəlin bu məsələyə belə yanaşaq. Eğer san şagird sayı azdısa, azdırsa, siz ki, 25'ten az, siz 1-dən 25-ə qədər ədəd götürə bilərsiz. Bəs mən hansını götürüm, şagird sayı olaraq? Bu şagird sayı ilə götürməlisiniz ki, ondan siz 24-dən ən də çıxanda ədəd alasız. 1-dən də çıxanda mənfi almayasız. Niyə bilirsiz? Bu axı onlara göndərilən kitab sayıydı, verilən kitab sayıydı. Bir sayı necə mənfi ola bilər? 25-dən kiçik çoxluğun içində 1-dən taq 24-ə qədər ədədlər var. Lakin mən bunun içindən 23 götürə bilmərəm, 22 götürə bilmərəm. Səbəb nədir? Bura 23-ü qoysam 23 - 24 mənfi ədəd verir. Say heç vaxt mənfi olmaz. Ona görə burda cavabımız ancaq bir dənə bizim şərtimizi ödəyən şagird sayı 24-dür. İstəsəniz bunu mən tam hissə modeli formasında yazdım. İstəsəniz siz bu kvadratların yerinə dönüb bir x-da qoya bilərsiz. O zaman olar 2x - 25 kiçitdir bir dənə x-dan. x da 25 olar. Həmçinin yenə də sayı heç vaq mənfi olmadığından cavab 24 götürə bilərik. Bu da oldu 32-ci testin cavabı. Baxaq 33 nömrəli sualımıza. Deməli, büdcə dəyəri, büdcə dəyəri bonusum sizin Deməli. Deyər birinci fəhlə ikinci fəhləyə nisbətən 4 saat tez yerinə yetirir işi. Baxın, bu bundan 4 saat tez işləyir, qutarır. Onlar əvvəlcə 2 saat birlikdə işlədilər. Baxın, bu məsələdə 2 saat birgə işləyiblər. Sonra birinci fəhlə tək işləyərək 1 saatda yerinə yetirdim. 1 saatda yerinə yetirdim. Baxın, bunlar Əvvəllər biz yazırdıq ki, efe, işçi məsələlərində x - 4/1. Amma bu səfər 2 yazacağam. Səbəb nədir? Bu da 2 saat işliyib, bu da 2 saat işliyib. O zaman yazırıq x - 4/2 x da 2. Toplayıram. Bunlar işlədilər 2 saat. Sonra qalan nə iş varsa, tək ə, yerinə yetirib 1 bir saat işləyib və birinci fərli yerinə yetirib. Ona görə x - 4/1 yazırıq. Bəs bu nəyə bərabərdir? Bu 1 tam işə bərabərdir. Onların gördüyü işi ümumi bir götürürəm. Gəlin tənliyi həll edək. Ortak məxrəcimiz nədir? x vurulsun x minus 4-dür. Bunu buna bölsək, ətdən x 2x plus, bunu da bölsəm x minus 4 qalır. Bura da bölsəm x qalır, bərabər 1. Gəlin tənliyimizi biraz daha sadələşdirək. Yuxarı aşağı eləyicək x kvadrat minus 4x bərabərdir 1 bəs yuxarı ne deyir? Deməni mötərizəni açıq 2x + 2x - 8 topla x sadə şəklini bura yazım. x kvadratı - 4x. Deməli 2x 4x bu da 5x - 8 = 1-ə. x kvadratı - 4x - 5x + 8 olacaq artıq. Onları da keçiridim bir tərəfə. x kvadratı - 9x + 8 fasili müsbət 8, cəmi mənfi 9 olan ədədlər. biri 8-dir, biri də 1-dir. Deməli tənliyimizin bir kökü 8, bir kökü isə 1 olacaq. Amma birsans götürə bilmərik həmçinin. Bir götürə bilmərəm. Səbəb nədir? 1-dən nətar mən 4 çıxım ki, cavab müsbət alın, mümkün deyil. O zaman cavabımız nəcisdir? 8. İndi bizdən görə bu nə soruşur? Bizdən soruşur ki, bütün işi ikinci fəhlə ikinci fəhlədə x is idi axı o zaman deməli testin cavabı 33 oldu da bu 33 də olacaq hansı variant B variantı